İzləyicilərimiz, hər vaxtınız xeyir olsun. Həyatyanı sahəsinə rahatlıqla avtomobil daxil ola biləcək. 47 min manatla satışa çıxarılmış kubcalı bütün əşyaları ilə birlikdə təklif olunan həyat evimizin təqdimatını edirəm. Dəyərli izləyicilərimiz, evimizə gələn giriş qapısı irəliyən dəqiqələrində həyatyanı sahəsini daha ətraflı göstərəcəm. Burada sanitar qovşağı da gördüyünüz kimi tam təchizatlı, yaşayışlı bir evdir. Otaqların hər birisinin bölgüsü dəhliz vasitəsilə bölünür. Və keçək otaqlarımızla sizi tanış edim. Baxın, belə bir gözəl, işıqlı qonaq otağı görürsünüz. Nə görürsünüzsə hər birisi qalacaq, qiymətdə endirimdə olacaq və belə bir gözəl yataq otağı. Baxın, mebellərin hər birisi qalır. Qeyd edim ki, qiymətdə razılaşmaq da olacaq. Start qiymət 47 min manatla təklif olunur. Və gördüyünüz kimi həyatyanı sahəsi və evimizin xarici görünüşü. Abşeron rayon Masazır qəsəbəsində avtobus dayanacağından 300 metr məsafədə yerləşir. Ətraflı məlumat üçün 070 330 90 nömrəmizlə əlaqə saxlayın.